Gəncərlər, məgin yeni buraxılışından hər birinizi salamlayırıq. Məhsul və xidmətlərin brendi olduğu kimi, insanların da şəxsi brendi ola bilər. Bəs ümumiyyətlə şəxsi brend nə deməkdir? Gəncərlər şəxsi brendini necə axtara bilər? Bu sualların cavabını studiyamızda qonaqlarımızla birlikdə müzakirə edəcəyik. Mövzula bağlı studiyamızda qonağımız var. Studiyamızın qonağı sosial media məsləhətçisi Ələmdar Manafovdur. Hoş gəlmisiniz. Necəsiz? Xoş gördüm Ayləxa. Mən də sizlərə və bizi izləyənlərə salamlayıram. Xoş gördüm. Ümid edirik yaxşısınız. Ələmdar bəy, bugünkü mövzumuz gənclərin şəxsi brendinq yaratması ilə bağlıdır. <laughs> Ümumiyyətlə şəxsi brendinq nə deməkdir? Gəlin bundan başlayaq. Şəxsi brendinq elə bildiyimiz brendləşmədir, yəni hansı ki biz tək oluruq, fərqli oluruq və bizim özümüzün bir marka olur və insanlar bizi marka olaraq tanırlar. Əsas məsələ burdadır ki, biz Ə bir var, real həyatda yaşamaq, bir də var virtual həyatda. Hə Bu sosial media ilə brendləşmə bir növ virtual həyatda yaşamaq kimidir. Bəzən insanlar sual verir ki, biz əgər passiv olsaq və ya da ola bilər bir gün istifadə etməsə sosial media nələr baş verə bilər? Bu əlbəttə ki, bizim statistikalarımıza təsir edəcək və bir növ virtual həyatımızı yaşamalıq. Yəni real həyatla bərabər sosial media bizim virtual həyatımız, yəni orada yaşamağa davam etməyə. Əgər hər hansı bir gün və yaxud belə edim də bir ara versək, pauza versək, belə əlbəttə ki, bizim həm statistikamıza təsir edəcək, həm izləyicilərimiz narahat olacaqlar ki, görəsən, yəni bu şəxsə nə oldu, nələr baş verir? Çünki sosial media belə bir şey var ki, biri var postlar, bir də var ki, hekayə bölməsi. Yəni postlar o deməkdir ki, biz uzunmüddətli paylaşım edirik. Yəni bizim sahəmizdən əsl olaraq hansı mövzuda paylaşımlar ediriksə, onu ayarlayaq ki, məsələn, həftədə azı 2 dəfə, 3 dəfə və yaxud planlı şəkildə paylaşımlar edirik amma hekayə bölməsi belədir ki, ümumiyyətlə biz hal-hazırda nə iş görürük, nələr edirik, izləyicilərə hansı yeni məlumatları ötürürük, yəni biz sahəmizlə əlaqəli bu əsas vacib məsələlərdən biridir. Ona görə əgər belə deyək, bu işə ikinci bir iş kimi və yaxud ə sırf ancaq bir iş kimi bunu görmək istəyirsə, bunu ciddi yanaşmalıyıq və hər şeyə fikir verməli. Məsələn, marketinqdə, marketinqdə hansı ki ə, biz bilməliyik ki, müştərilər necə işləyəyik, hansı əgər satış etmək istəyirsə, satışın sirlərini bilməliyik. Məsələn, daha çox sizlərdə yəqin fikrimizdir ki, bu ə, shopping saytları daha çox nə olur? Məsələn deyirəm 49.99 bu nədir? Marketingin sirridir. Əlbəttə Sanki ki, buyursun. Sənin diqqəti biz ödəməyəndə bəli, və yaxdı ona elə görəndə elə bilirik ki, çox ucuz almışıq hər hansı bir məhsulu. Bəli, bilməsin. bəli. Yəni burasız məsələn marketingin sirləri də onları bilməyə bəzən sual verir. Ə, təlimdə sual verirlər ki, bəs əgər biz bilmiriksə nə idi deyirəm ki o okay, ki biz hərənin öz bir ixtisası var, hər öz sahəsinin mütəxəssisidir. Bəni. Bu zaman artıq biz marketoloqları mənimsədə bilərik, təlimlər ala bilərik, onlardan artıq marketinqin sirrlərini öyrənə bilərik ki, belə də öz sahəmizdə tətbiq edə. Yox, əgər bizim vaxtımız olmayıblar, o zaman biz marketinqlə marketoloqla işləyə bilərik ki, burda məsəsin problemlərimiz var, satış edə bilmirik, bizə kömək lazımdır. Və əsas məsələlərdən biri burda 3 məsələdir. Psixologiya, marketinq, bir də gördüyümüz kimi dizayndır. Dizaynda da əlbəttə ki, yəni suallar gəlir ki, biz bazarmırıq, bilmirik, deyirəm okey, burada heç bir problem yoxdur. Sadəcə səbirli olmaq lazımdır. Yəni bu işdə planlama vacibdir. Bu normal olaraq insanlarda psixoloqlar bu durum var ki, olur bəzən yüklənirik ə istəyirik ki, məsələn, dincələyək, sosial mediyanı uzaqlaşaq, təbiətdə qalaq. Bu normal haldır. Yəni bunu kimsə deyə bilməz ki, yox, hər gün sosial media olmalı. Olur bəzən 1-2 gün olar və biz artıq izləyicilərə bir mesaj göndəririk ki, okey, bu gün mən özümü narahat hiss edirəm. Bu gün mən post paylaşmayacağam. Artıq bir növ izləyicilərlə aramızda səmimiyyət yaranır. Ona görə çalışmaq lazımdır ki, o davamlılıq saxlaq və bəzən sual da verirlər ki, mən gündəlik olaraq postlar paylaşım? O deyirəm ki, xeyr, niyə? Çünki Ə, biz insan olaraq ə, mövzu ə, istehsal edə bilməliyik yəni, Azərbaycan dilində tüklər üreticisi deyillər. Yəni istehsal edə bilməli, çünki elə ki məsələn postları paylaşanda nə deyim? Mən deyirəm ki, məsələn həftə ərzində minimum 2-3 dəfə etməli, çünki bunu Instagram alqoritmi bizdən istəyir ki, yəni Instagram bir marketdir. Biz ora daimi olaraq məhsulları verməliyik və ən azı 2-3 dəfə məhsul verməli isə biz qabaqdan planlayırıq. Məsələn, şənbə bazar günləri və yaxud həftən hər hansı bir günü boş günümüz varsa, biz artıq fikirləşirik, mövzuları tapırıq həftəlik. Həftənin bir günü başlayırıq ərizələr seçməyə, videolar hazırlamağa, karusel postlar hazırlamağa Instagram üçün və yaxud ə, TikTok platforması, YouTube platforması, yəni qabaqdan planlama olmalıdır. Yoxsa ki mən bu gün post paylaşım, bu gün paylaşım ə, burada artıq tələskənlik olacaq, mövzudan yayınmalar olacaq. Biraz ciddiyyət ortadan qalxacaq və ə lazımi mesajları, lazımi formatı ötürməyə biləcəyik. Bayaq siz qeyd etdiniz ki, biz müəyyən marketoloqlarla və ya dizaynerlərlə əlaqə saxlayıb onlarla bir ə, iş qura bilərik. Lakin nəzərə alsaq ki, bu tələbədir və bunun büdcəsi azdır, bəs o zaman necə olacaq? Tələbə tam olaraq nə etməlidir? Əsas məsələ nədir? Öyrənməkdir. Yəni əgər biz bu işə ciddi olaraq yanaşırıqsa, ə artıq proqramlar var, hansılar ki, pulsuz proqramlardır. Canva proqramı var. Məsələn, pulsuz olaraq dizaynlara istədiyimiz qədər, istədiyimiz postlardır, posterlərdir, məsələn, CV-lərdir. Yəni istədiyimiz faylları biz pulsuz düzəldə bilərik və buna artıq zaman lazımdır. Məsələn, burada dizayn edəsəs, məsələn, də rəngləmədir. Yəni rəngləməni bazarmaq lazımdır. Məsələn, mən sosial media çox görürəm və bəzən təklif edirəm müştərilərə ki, ərsəsin sizə dizayn baxımından, rənglər baxımından kömək edə. Çünki dizaynda belə bir şey var ki, çox rəngli yer olanda insanların gözü yorula bilər. Məsələn, sizdə baş studiyada ağ rəngidir və e, qəhvəyi, boz rəng və qırmızı rəng istifadə olunur. Bu nədir? Bu göz yorucu rənglər deyil və insan belə deyim də həm ruhən rahat olur, həm də yorulmur və fokuslanma. Burada görürsüz fokuslanma nədir? Loqolarda qırmızı rəngə artıq biz fokuslana bilirik. Çünki ağ rəng bizi çox yormur. Ona görə dizaynda daha çox ağ və qara rənglər ki, arxa fonda istifadə olunusun. Amma daha çox ağ rəng istifadə olunsa yaxşıdır və gözümüz yorulmur və artıq biz lazımi rənglərə fokuslanırıq və Sosial mediada belə bir şey var ki, dizaynerlər araşdırıblar ki, insanların daha çox fokuslanmalı olduğu rənglər sarı və açıq rənglərdir. Bu həm geym-də ola bilər, həm də bizim yazılarda ola bilər. Ona görə sosial mediada çalışmaq lazım ki, rəngləri çox istifadə etməyə. Zaman olub, insan bəzən düşür, yox, mən bacarmayacağam deyir, amma qarşına məqsəd qoyanda ki, mən bu işi tam dərindən öyrənəcəm və məqsədimə doğru çatacağam və əsas məsələ odur ki, ə YouTube platformasından da biz istənilən məlumatları əldə edə bilərik. Yəni müasir zamanda, məsələn deyirəm, mən görürəm ki, insanlar daha çox nə axtar? Məsələn axtarlarlar ki, pulsuz necə proqram düzəldə bilərəm? Yəni belə dizayn düzəldə bilərəm, poster. Və artıq mən bunun haqqında video hazırlam YouTube-dakı və #lərdən, tək sözlərdən istifadə edirəm və məsələn orada maksimum 500 simvol veririzə. Hansı ki, məsələn mövzunun başlığı budur ki, pulsuz hansı proqram ilə pulsuz dizayn hazırlamaq. Və biz onu qeyd edəndə artıq orada pulsuz sözünü qeyd edirik. Pulsuz dizayn poster hazırlamağa qeyd edirik və artıq bizim belə deyim, YouTube-da hansı bir kanalımız varsa, onun adını qeyd etməli və yaxud deyirəm dizayneri qeyd etməli və maksimum YouTube bizə 500 simvol verir ki, onları biz tək kimi istifadə edək. Ancaq bu bütün sosial şəbəkələri şamil olunmur. Çünki Instagram-da bu belə deyim, Instagram-da biz minimum 380-dan maksimumsa 7880-dan istifadə etməli. Çünki bir növ bu nəyə aiddir? Bu axtarış motorları var. Hansılar ki, Google-dır, Yandex-dir, Bing-dir. Bu platformalar, bu arama axtarış motorları e, ürətdicidir belə deyə, istehsal edəndir. Yəni ki, toplayır məlumatları ki, məsələn, mən bu gün arazında 5 söz axtarmışam. E, pulsuz kitab oxumaq, elektron kitab oxumaq, bu sözlə axtarmışam və e, belə deyə, o axtarış motoru onu toplayıb. Və artıq e, müəyyən saytlar var ki, O məyən saytlarda onlar reytinq yaranır. Məsələn deyirəm, bu gün insanlar daha çox axtarıblar ki, Instagram-ın yeni bir özellik gəlib. Məsələn deyirəm, bu filtr gəlib. Artıq onu çox axtaranda bizim üçün bir mövzu yaranır. Yəni bu mövzu zənnə artıq biz belə deyim bir ə kontent hazır, mövzu hazırlaya bilərik hə, sosial şəbəkələrdə çünki insanlar artıq məsələn bu mövzu üzərindən insanların marağı, çünki insanlar bunu axtarır və ona görə bəzən deyirlər trenddir, kəşf etdir. Yəni bu həmin anlayışlar budur. Yəni insanlar daha çox nəyi axtarırsa, biz o kontent, o mövzu üzərində paylaşım etməliyik. Trend olan, daha çox insanların axtardığılar, nədir, Instagram-a yeni özellik gəlir. Məsələn, Instagram-da mavi işarə almaqdır və belə çox trend mövzular var və onlar üzərində biz postlar paylaşa Məhəmmədə, yəni əsas məsələ burada odur ki, insanlar qarşılara məqsədsiz qalma. Mən hər zaman deyirəm ki, biz də gənz olmuşuq və yeni gələn gənclərsiz daha belə deyək, aktivdir, informasiya belə azdılar və o informasiyanı Instagram və TikTok platforması bizə daha qısa müddət ərzində verə bilər. Ələmdar bəsiz bayaqdan bu sosial medianın yaxşı tərəflərini qeyd edirsiniz. Hı. Bəs bunun pis tərəfləri nələrdir? Ə, i̇nsanlar var ki, bir növ asıda vaxtlarını sosial media da keçirməyə çalışırlar. Əsas da əbə qeyd etdiyim Instagram və TikTok-da daha qısa videolar var və informasiya az olduğu üçün insanlar çalışır daha çox məlumat əldə etsin və bəzən insanlar olur ki, asta vaxtlar orada keçirlər və bir növ pis vərdiş kimi bəzən videolar çox izlədikcə daha çox, daha yeni məlumatlar əldə edir və bir növ vaxtımız çox gedir və Baxınılık biz vaxtdan bərabər bu pis vərdiş kimi olar artıq. Biz bundan qurtula bilmirik. Ona görə mən məsəsin bunu insanlara izləyicilərə bildirmişdim ki, əgər belə deyim, WhatsAppdır və yaxud digər sosial mediyalardan istifadə edəndə çalışın bildirişləri deaktiv edin. Yəni lazım olan vaxtlarda sosial mediyanı istifadə edin. Çünki nəyə görə biz mesajları aldıqda, bildirişlər gələndə və görəndə ki, kim yazıb, artıq Bizdə bir aslıq yaranır. Hə bu bir dənə cavab verim, digərinə cavab verəm. Artıq burada nəyə? Bizdə vaxt itkisi yaranır və biz vaxtı planlı edə bilmirik və əksər olsun ki, bu bizdə bir pis vərdişə yaradır. Və gənclərin də Android problemlərindən. Bəli, bəli, bəli. Ona görə çalışmaq ki, vaxtı idarə edək. Bəzən mən xarici şirkətdə də bunu görmüşəm ki, risklərin qiymətləndirilməsidir, vaxtın qiymətləndirilməsidir. Yəni bunlar çox vacib amildir. Yəni biz oturduğumuz yerdə ə məsələn düşən məsələn əşya ola bilər. Onu qiymətləndirməli və yaxud oturduğumuz yerdə 5 dəqiqə vaxtımız varsa, onu dəyərləndiririk. Mən 1 dəqiqə danışım, 4 dəqiqəni isə məsələn fasilə verim. Yəni vaxtı dəyərlən. Ona görə mən hər zaman deyirəm ki, vaxtı dəyərləndirmək lazımdır və əgər hər hansı bir məlumat almaq istəyirsə, məsələn deyirəm 4-5 tanındığımız adam var. Bildik ki, onlar ə yaxşı paylaşımlar edir, faydalı paylaşımlar edir. Məsələn, dietologiya ilə bağlı, ingilis dili ilə bağlı və ya fitness məhlili ilə bağlı. Və artıq biz o səhifələri bilirik ki, məsəl üçün həftə dəzində 2-3 dəfə paylaşım edir və gündəlik olaraq biz həmin səhifələri belə yoxlaya bilərik ki, ha, ökdən təzə nə paylaşılıb? Mən ordan təzə nəyin farmasıyadır? Və bu yaxşı hal amildir. Bunu artıq ə, öz insan belə deyək, öz inkişafı üçün istir. Amma əslində videolar ardıcıl olaraq izləyəndə kəşfət bölməsinə beləbətəki pis vərdişlərə gətirib çıxadır, daha çox vaxtımızın sərfə məsinə gətirir, çıxadır. Məsləhət görürəm ki, etməsinlər belə və lazım olan belə də səhifələri izləsinlər. Hansısa ki, onların sahəsinə uyğun, yəni hər hansı bir sahə üzrə məlumatları yoxdursa, o sahə üzrə səhifələr axtarsın və bir növ o məlumatları əldə etsinlər. İnkişaf baxımından onlar üçün faydalı olacaq məlumatları əldə etsinlər. Bə Bayaqdan da vaxtdan danışırıq. Çox sağ olun bu dəyərli vaxtınızı bizim üçün Bə ayırdığınıza görə və bu dəyərli məlumatlara görə sizə çox təşəkkür edirik. Mən təşəkkür edirəm ki, dəvət etdiniz məni. Mən də Məqsədim budur ki, sosial mediada insanlar düzgün məlumatlar alsın və düzgün mütəxəssislərə müraciət etsinlər ki, onların problemləri yaranmasın və çünki lazım məqsədlərinə dolayı yollarla yox, düz yollarla getsinlər və o düzgün məlumatlarında onlar çıxanda asan olacaq və bir növ suallarına cavab tapmış olacaqlar və burdan mesajım odur ki, hər bir gənc öz şəxsi brendini yarada bilər. Burada heç bir maneə yoxdur. Sadəcə əziyyət lazımdır, zaman lazımdır və belə də disiplin olmalıdır. Yəni bəyləcə də yanaşmalıdırlar ki, o qarşılandığı ilə məsələni çata bilsinlər. Ümid edirik ki, bizi izləyən gənclərimiz bu dediklərinizə diqqət etdirəcəklər. Çox təşəkkürlər. Mən təşəkkür edirəm. Çox sağ olun.